Ya Allah. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayru nasirin ve mu'in. Allahümme veffigna bitefahhum ve tefhim. Geçen dersimizde söhbətimiz oldu. Bundan ötəri ki, leysel cəhlül mürəkkəb minəl elm. Dedi ki, bəzi alimlər nəzərləri budur ki, deyirlər ki, cəhl-i mürəkkəb elmdəndir. Bəziləri də budur ki, deyirlər ki, cəhl-i mürəkkəb elmdən deyil. Cəhl-i mürəkkəb nə idi? Cəhl-i mürəkkəb bu idi ki, bir insan bir vaqiiyyətə cahil ola və öz cahil olmağına da cahil olar. Yəni ki, bir şeyin həqiqətlə uyğun gəlmədiyini bilməyə və eyni zamanda özü də bilməyə ki, bilmir. Aydındır. Misal da gətirdik ki, məsələn, kənardan bir insan nəzər eləyir ki, elə bilir kənardakı bir insandır. Məsələn, təsəvvür eləyirəm ki, kənarda bir dənə qaraltı görürəm. Təsəvvür eləyirəm ki, bu insandır. Mənim beynimdə insan yaranır, təsəvvürümdə insan yaranır. Amma həmin o qaraltıya yaxın getdikcə görürəm ki, həmin bu qaraltı insan deyilmiş, daş imiş. Aydın, bir dənə daş imiş ki, mən kənardan baxırdım, elə bilirdim ki, o insandır, beynimdə insan təsəvvürü yaranmışdı. Amma yaxına getdikcə gördüm ki, o insan deyilmiş, daş imiş. Mənim təsəvvürüm vaqiiyyətdə daş olan varlığı çevirib insan eləməz. Buna deyirlər cəhl-i mürəkkəb. Cəhl-i mürəkkəb odur ki, insan vaqiiyyətdən xəbərsiz olsun, cahil olsun və eyni zamanda da öz cəhalətinə cahil olsun, yəni bilmir ki, bilmir. Buna görə buna deyirlər cəhl-i mürəkkəb. Və bəzi alimlər gəldilər, dedilər ki, məsələn, üsul alimləri gəlirlər, deyirlər ki, cəhl-i mürəkkəb elmidəndir. Elmin şöbələrindən biridir. Məsələn, deyirlər ki, bu da özündə izan yaratdığına görə, cazim, etiqadı cazim yaratdığına görə ki, oradakı insandır. Etiqadı cazim yaradır da özündə. Etiqadı cazim yaratdığına görə buna deyərlər elm. Yəni, üsul alimləri bunu deyirlər. Elmi bölürlər neçə hissəyə, cəhl-i mürəkkəbi də gətirib çıxardıblar elmin bir qisminə. Amma məntiq alimləri deyirlər ki, cəhl-i mürəkkəb elmdən deyil və bunu da dedik niyə görə. Dedik ki, çünki məntiq alimləri, yəni bir çox məntiq alimləri o cümlədən sahibi, bizim hal-hazırda oxuduğumuz məntiqin sahibi Müzəffər, yəni Ay Müzəffər deyir ki, məntiq elmini ümumiyyətlə cəhl-i mürəkkəb əqlin, elmin bir hissəsi deyil. Niyə görə? Çünki elmin tərifini dedik. Huzuru surətə şey indəl əql. Bir şeyin surətinin hasil olunmasıdır əqildə. Düzdür? Yəni, bir şeyi ki, o surətini biz əqlimizdə hazır edirik, o şey nədən, hansı şeydən söhbət gedir? O şeydən ki, o şeyi məlumdur. Yəni, bizə məlum olan bir şeydir. Biz onu görürük və onun surətini zehnimizdə hazır eləyirik. Nə o şeyin surətini ki, o həqiqətlə uyğun deyil. Yəni, biz bilmirik oradakı nədir. Bəlkə o daş da ola bilər, insan da ola bilər. Amma biz beynimizdə tamam başqa bir şeyin surətini hazır eləyirik ki, həmin o beynimizdə hazır elədiyimiz şey həqiqətlə uyğun deyil. Ona görə buna elm deməzlər. Bu bir sübutu idi. İkinci sübutu da budur ki, cəhl elmin müqabilində olan bir şeydir. Aydındır. Cəhl elmin müqabilində bir şey olduğuna görə, yəni heç bir zaman bir şey mütənaqiz, iki şey ki, bir-birindən mütənaqizdirlər, heç bir zaman eyni zamanda bir yerə cəm olmazlar. Məsələn, bir insan eyni zamanda həm alim olsun, həm cahil olsun, yəni bu mümkün olan bir şey deyil. Necə ki, o istisna olaraq bəzi insanlar, məsələn,
zaman itibarıyla bəzi alimlerin dilinden bir şey, belə bir dualar eşidilib ki, İlahi Pərverdigari Aləm, sən məni hidayet eləginən, bir cürə ki, mən necə ki, alimem bir halda ki, cahiləm. Yəni, insan alim olsa cahil ola bilməz, cahildirsə alim deyil. Bunun mənası var əlbəttə. Yəni, mən bu qədər oxumuşam, amma hələ səni tapa bilməmişəm. Səni tapa bilmədiyimə görə də hələ cahiləm. Yəni, elmi bağlayır Allahı tapmaqla. Əgər Allahı tapmayıbsa, demək bu alim deyil. Yəni ki, məsələn, o nöqteyi nəzərdən. Çünki Həzrət Peyğəmbərimizdən hədis var. Həzrət Rəsul Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurur. Deyir ki, əvvəlul ilm mərifətul cəbbar və axirul ilm təfvizun əmri ilə ki, bu təsrif, sərfimirin ya təsrifin əvvəlində bu hədis deyilib ki, ilmin əvvəli Allahı tanımaq, sonu isə bütün işleri Allah'a tapşırmalı. İşimiz bunda yok. Cəhl-i mürəkkəb, yəni dedik ki, məntiq alimlərinin nəzərinə görə elmin cüzvündən hesab olunmaz, bəlkə də təsdiqin, təsəvvürün cüzvündən biridir. Ha? Bugünkü dərsimiz budur ki, biz keçən dərslərimizdə dedik ki, elm iki hissəyə bölünür. Elmi husuli, bir də elmi huzuri, əhsən. Elm-i husuli odur ki, bir şey mövcud ola, yəni həyatda ola, ondan sonra biz onu görək və təsəvvür edək. Elm-i huzuri isə odur ki, o yalnız Allah təbarək və tealaya aiddir və bəzi hallar ki var insanlarda onlara aiddir. Məsələn, elm-i huzuri. Elm-i huzuri odur ki, bir şey mövcud olmamışdan qabaq insan onu düşünə və ondan sonra onu həyata yəni gətirib çıxardı. Və gəldik, dedik ki, elm-i husuli neçə dənə hissəyə bölünür və bu hissələrdə neçə dənə idrakata bölünür. Məsələn, idrakatı, elm-i hissi, elm-i xəyali, elm-i vəhmi və gəldik, yetişdik elm-i əqli. Hə? Elm-i əqli. Sonra da dedik ki, elm bölünür təsəvvürə və təsdiqə. Bunları niyə görə təkrar edirəm? Yada düşsün deyənə. Və bugünkü dərsimiz bundan ibarətdir ki, bu təsəvvür ki və təsdiq ki var elmin qisimləridir. Bu təsəvvür və təsdiq özü də iki hissəyə bölünür. Təsəvvür və təsdiq hər ikisi iki hissəyə bölünür. Təsəvvür, bəli, təsəvvür-i zəruri var, təsəvvür-i nəzəri var. Təsdiq-i zəruri var, təsdiq-i nəzəri var. Yəni belə deyək də, təsəvvür və təsdiq kila vəcihin. Yəni, bu hər iki vəc yəngəsimu ilə qisməyini. Yəni, bu təsəvvür və təsdiq hər ikisi bölünər iki hissəyə, iki qismə bölünər. Zəruri və nəzəri. Zəruri və nəzəri nədir? Zərurinin iki cüradı var. Ya zəruri deyərlər, ya da bədihi deyərlər. Bədihi, yəni bizə aydın olan bir şey. Zəruri, yəni bizə aydın olan bir şey. Məsələn, Allah təbarək və təala və hədislərdə ya Quranda məsələn buyurulur ki, zülm etmək məsələn böyük bir günahdır. Bunun düşüncəyə ehtiyacı var? Xeyr, bədii bir şeydir. Yəni zülm etmək günahkardır deyəndə dərhal zülmün qubh olmağını, yəni pis olmağı insanın ağlına gəlir. Hə? Buna deyirlər təsəvvür-i zəruri. Yəni və yaxud da təsəvvür-i bədii. Bunu anlamaq üçün, yəni zülmün qəbih olmasını anlamaq üçün heç bir dəlilə, heç bir düşüncəyə ehtiyac yoxdur. Bu. Və yaxud da, məsələn, biri gəlir, deyir ki, hədisdə Əyyəmi Məsumin əleyhimussalamdan hədis var ki, ehsan eləmək, sədəqə eləmək, məsələn, müstəhəb əməllərdəndir. Savabı əcrə Allah yanındadır. Düşüncəyə ehtiyac var mı bu barədə? Xeyr. Təsəvvür-i bədihidir və yaxud da təsəvvür-i zəruri. Ya buna təsəvvür-i zəruri deyərlər və yaxud da təsəvvür-i bədihi deyərlər. Hər ikisi eynidir. Bədihi də düşsün eynidir, zəruri də düşsün eynidir. Yəni, məsələn, bir insan yaxşılıq eləməyin nə olduğunu nəzərə ehtiyacı yoxdur ki. Yəni, dərhal onun beyninə gəlir. Məsələn, biri deyək ki, qapı döyüldü. Deyirsən ki, kimdir qapını döyən? Məsələn, qapının arxasındakı kimdir? Məsələn, uşaqlardan biri gəlir ki, baba gəldi. Baba gəldi. Baba gəldi, bunun nəzərə ehtiyacı yoxdur ki, o dərhal insanın beynində təsəvvür olunur. Buna deyirlər təsəvvür-i
bədihi və yaxud da təsəvvüri nəzəri. Təsəvvüri, bəs təsdiqi bədihi, təsdiqi zəruri nədir? Bu təsəvvür idi. Bunlar təsəvvür. Təsdiqi zəruri, təsdiqi bədihi odur ki, yəni babanın gəlməsini gözünlə görürsən, görürsən ki, vaqeiyyətlə uyğundur. Artıq etiqad-ı cazim yaranır ki, insanda, bəli, məsələn, baba gəldi. Buna deyirlər təsdiqi zəruri və yaxud da təsdiqi bədihi. Və yaxud da ola bilər ki, məsələn, bir nəfər, məsələn, biz bilirik ki, Allah təbarək və taala zülmün qəbih olmağını deyib. Biz onu təsəvvür eləyirik. İndi bunun təsdiqə də ehtiyacı var da. Bir dənə də təsdiqə ehtiyacı bir nəfərin bizə zülm etməsini gördükdə və o zülmün qəbih olmağının qəbih olmağına etiqadi cazim yaradırıq. Hə? Etiqadi cazim yaranır. Özümüzdə yəqin yaranır ki, zülm həqiqətən də nədir? Qəbihdir. Buna da deyirlər təsdiqi zəruri. Bəs təsdiqi nəzəri nə deməkdir? Təsəvvürü nəzəri və yaxud da təsdiqi nəzəri nə deməkdir? İndi bax, diqqətin burada olsun. Təsəvvürü nəzəri və yaxud da təsdiqi nəzəri və ya ikinci bir adla təsəvvürü iqtisabi və yaxud da təsdiqi iqtisabi. Təsəvvürü iqtisabi və təsdiqi iqtisabi, təsəvvürü nəzəri və təsdiqi nəzəri eyni şeydir. Nəzəri iqtisabi. Nəzəri, yəni o deməkdir ki, düşüncəyə ehtiyac var. İqtisabi, yəni onun barəsində məlumat toplamağa fikrə ehtiyac var. İqtisab, kəsb eləməyə. Aydındır? İkisində də məna yəni eynidir. Eynidir. Necə ki, deməkdir ki, zəruri, ya deyərsən zəruri, ya bədihi. Nəzəriyə də ya deyərsən nəzəri, ya iqtisabi. Təsəvvürü nəzəriyə, ya deyərsən təsəvvürü nəzəri, ya təsəvvürü iqtisabi. Eyni şeydir. Təsdiqi nəzəri və yaxud da təsdiqi iqtisabi. Yəni, nəzəri iqtisabi eyni şeydir. Yəni, başa düşdüm. Yəni, bu niyə görə ikisini də deyirəm? Ona görə ikisini də deyirəm ki, bəzi ola bilər ki, məfhumlarda rastuya gələr. Təsəvvürü iqtisabi. Təsəvvürü iqtisabi gələndə qalmayasan ki, təsəvvürü iqtisabi nə deməkdir? Elə təsəvvürü iqtisabi, təsəvvürü nəzəri. Məsələn, bir yerdə gəldi rastuya ki, təsdiqi nəzəri. Təsdiqi nəzəri, məsələn, rastuya gələndə qalmayasan ki, nə deməkdir? Elə təsdiqi nəzəri, təsdiqi iqtisabi. Yəni, eyni şeydir. İndi diqqət elə, bir çox təsdiqi nəzərilər var, məsələn, əvvəl təsdiqi nəzərinin özünü izah eləyək, təsdiqi nəzəri nə deməkdir? Məsələn, ruh. Ma huvəl ruh. Ruh nə deməkdir? Məsələn, ruhu anlamaq üçün insanın düşüncəyə ehtiyacı var. Görürsən, məsələn, cürbəcür alimlər, bugünkü günə qədər 21-ci əsrdir, bugünkü günə qədər ruh barəsində axtarışlar aparırlar, hələ də axtarışlar aparmaqda davam eləyirlər, amma hər kəsən özü bir nəzərini verir, hələ də bir şey əldə eləyə bilməyirlər. Və yaxud da kəhrəba. Kəhrəba yəni elektrik, tok. Molekul, onun içində olan ionlar, nə bilim, nələr, nələr, nələr. Yəni kəhrəbanın, tokun, elektrikin nəyi, məsələn, nədən təşkil tapdığı. Bu, təsdiqi nəzəridir və yaxud da təsəvvürü nəzəridir. Yəni, hansı hallar ki, insanı düşündürməyə vadar eləyir, hansı qəziyyələr ki, insanın fikrini qarışdırır və insanın nəzərini özünə tərəf cəlb eləyir, ona deyirlər təsdiq və yaxud da təsəvvürü nəzəri və yaxud da iqtisabi. Yəni, elə-belə bir şey deyil. Elə-belə bir şey deyil. Məsələn, Allah təbarək və taala Quranda buyurur ki, valideynlərinizə yaxşılıq eləyin və la təqul ləhuma uffin. Onlara uff belə deməyin. Bu təsəvvürü zəruridir. Bunu başa düşməyən, düşməməyə nə var ki? Yəni, bunu başa düşməmək üçün yer yoxdur. İnsan öz valideyninə yaxşılıq eləməlidir. Onlara uff belə deməməlidir. Hə? Amma Quranda gəlir, məsələn, Allah təbarək və taala müəyyən ayələrdə deyək ki, namazın vaxtları barəsində. Bir dənə ayə deyib. Hə? Bu namazın vaxtların amma alimləri bir cürə təfsir eləyib ortalığa çıxardıblar, şia alimləri bir cürə təfsir eləyib ortalığa çıxardıblar. Və hər kəsənin də özünün üsulda bir dənə nəzəri var namaz barəsində. Buna deyirlər təsəvvür nəzəri və yaxud da təsdiqi nəzəri. Ya təsəvvür iqtisabi, ya
təsəvvürü, təsdiqi iqtisabi. Hə? Yəni, buna bu cür deyirlər. Yəni, o şey ki, insanı düşündürməyə doğru aparır. Yəni, bədihi deyil, aşkar deyil bizim üçün. Yəni, bizim əlimizin ortasında, yəni gözümüzün qabağında, əlimizin müqabilində, yəni o bizim üçün rahat bir şey deyil, bizi düşündürməyə tərəf aparır. Buna deyirlər təsəvvür-i iqtisabi və yaxud da nəzəri və yaxud da təsdiq-i iqtisabi ya təsdiq-i nəzəri deyirlər. Aydındır, yəni insanı düşündürməyə aparsın. İndi bir çox təsdiqat-i nəzəri, təsdiq-i nəzəri və yaxud da təsdiq-i kəsbi varmızdı ki, bir çox təsdiq-i nəzərlərimiz vardı ki, onların mənşəyi təsəvvür bədihidən başlayır. Təsəvvür eləmək bədihidir, rahatdır, əldədir. Amma ələ gətirib çıxartmaq, ona təsdiq yaratmaq nədir? Nəzəridir. Yəni, gərək axtarış eləyəsən ki, etiqadı cazim yarana. Hə? Məsələn, deyirik ki, yer kürə formasındadır. Hə? Bu təsəvvür bədihidir. Biz bunu uşaq vaxtından eşidə-eşidə gəlirik. Hə? Amma bunun təsdiqi nədir? Təsdiqi nəzəridir. Sən bunu sübut eləmək üçün fikirləşməyə ehtiyac var, dəlillərə ehtiyac var. Yəni, etiqadı cazim əldə etməkdən ötəri. Aydındır? Və yaxud da, məsələn, bir insan şəxsdir ayaqlarından, məsələn, adı da Zeyddir. Deyirəm ki, Zeydun qaimun. Zeydin qaim olmağını təsəvvür etməyin sənin üçün bədihidir. Bəli. Hə? Amma bir tərəfdən də düşünürsən ki, onu təsdiq edə, onun qaimliyini təsdiq etməkdən ötəri. Bir tərəfdən də düşünürsən ki, axı onun ayaqları şikəsli idi. Sən gərək bunu təsdiq fikirləşməyə ehtiyacın var ki, bu nə cür oldu? Ki, yəni ayaq üstə oldu. Hə? Bəli. Bunu təsdiq eləmək üçün, yəni sənin düşüncəyə və yaxud da onu görməyə ehtiyacın var. Buna deyirlər təsdiqi nəzəri və yaxud da iqtisabi. Aydındır. Məsələn, tok insanı, elektrik insanı vurar, öldürər. Hə? Şəbəkə insanı vurar, öldürər. Bu təsəvvür bədihidir. Yəni, bunu biz uşaq vaxtında eşidə-eşidə gəlirik və ondan da öz vahimə qüvvəsi, insanda olan elmi, vəhmi insanı ondan çəkindirir. Düzdür, biz bunu fərahəm eləyirik öz zeyhnimizdə. Amma elektrik niyə görə insanı vurur, öldürür, bunu ispat eləmək nədir? Təsdiqi nəzəridir. Aydındır. Yəni, təsdiqi nəzəri bəzi hallarda təsəvvür bədihinin içindən doğar. Aydındır. Yəni, bəzi hallarda olur ki, təsəvvür heç bədihi olmasın. Təsəvvür özü də nəzəri olsun və təsdiqi də nəzəri olsun. Təsəvvür etmək də çətindir. Hə? Bəli. Təsdiq etmək Bəli. Də çətindir. Məsələn, qalaktikada, digər qalaktikalarda yad planetlilərin yaşayışı kimi. Təsəvvür etmək də çətindir, Bəli. Təsəvvür də düşüncəyə aparır və onun təsdiqi də təsdiqi nəzəridir. Aydındır. Bəli. Yəni, ya hə olacaq, ya yox olacaq, ya yaşayır, ya yaşamır. Bu da nəzəridir. Yəni, bir dəstə alim deyəcək ki, yaşayır, yaşayış var. Bir dəstə alim gəlib deyəcək ki, xeyr, yaşayış yoxdur. Bunlar hamısı əqlin mənşəyindən tutan bir şeydir. İndi mən bayaqları dərs başlamamışdan əvvəl sənə bir dənə misal gətirdim. Deyir ki, insan bu təsəvvür-i zərurini, yəni təsəvvür-i bədihini əldə etməkdən ötəri və yaxud da təsdiq-i zərurini, təsdiq-i bədihini əldə etməkdən ötəri və yaxud da təsdiq-i nəzərini və yaxud da kəsbini və ya təsəvvür-i nəzəri ya kəsbini əldə etməkdən ötəri gərəkdir onun əqli 5 şeydən xali olmasın. Yəni 5 qüvvə yəni onun əqlində olmalıdır. Birincisi qüvvə-i intibahdır. İntibah yəni insanın beyni huşlar həmişə ayıq formada olsun. Ayıq formada olsun. Birinci budur. Beyin ayıq formada olsun, yəni nə deməkdir? Allah rəhmət eləsin Əllamə Əminiyə. Əllamə Əmini günlərin bir günü gedir Hindistana. Hindistanda böyük bir kitabxana var idi. Gedir ki, həmin o kitabxanada müəyyən elmi işləri var idi. Onu araşdırsın, tapsın, gətirsin. Kişilər olub.
Yəni biz deyirik dərs oxuyuruq, bizim dərs oxumağımız dərs oxumaqdır. Hindistanda həmin o il, həmin o yay o qədər isti olur ki, bir çox insanlar istidən ölərlər. Bir çox insanlar istidən çölə bayra çıxmazlar. Deyir Əllamə Əmini həmin 4 ay qalır orada Hindistanda. O qədər axtarış eləyir ki, Əllamə Əmini Hindistandan qayıdanda hamı Əllamə Əminindən sual eləyirlər ki, bəs belə isti var idi Hindistanda falan idi, fəsməkən idi. Deyir, yəni o cür isti olub Hindistanda. Yəni bunun beyni o qədər qarışıqdır elmə falana ki, hə? Yazı elmi işlərə o qədər qarışıqdır ki, hətta bədəni tər belə töksə ondan yəni huşlar olmayıbdı. Hə? Yəni o qədər yəni başı qarışıq olub elmə ki, yəni o sıcaqlığı, o istiliyi hiss eləmiyib. Və yaxud da buna deyirlər ki, intibahi zehni, intibahi zehnizi aradan gedib. Yəni ətrafına qarşı diqqəti olmayıb. Diqqəti yalnız bir yerdə. Aydındır? Və yaxud da məsələn bu uşaq vaxtından bizim eşitdiyimiz bir rivayət var ki, Həzrət Əli əleyhissəlamın mübarək ayağına ox batır. O oxu heç cürə çıxarda bilmirlər. Namaz zamanında gəlirlər, çıxardırlar. Və hətta Həzrət Əli əleyhissəlam namazdan sonra sual edir ki, bu nə cürə oldu? Yəni siz bunu çıxartdınız. Deyirlər ki, bəs namaz halətində çıxartdım və Həzrət Əli əleyhissəlam and içir ki, mənim heç zərrə qədər də xəbərim olmadı. Yəni buna intibahi zehni deyərlər. Yəni zehni huşlar olmayıb ətrafında olan qəziyyələrdən. Fəqət diqqətini bir yerə tuşlayıbdır. Məsələn, baxarsan, görərsən ki, intibah nə deməkdir? Məsələn, intibahın yoxluğu. İntibahın yoxluğunu mən sənə başa, adi, lori dildə başa salıb. Məsələn, bir insan oturub sənin qarşında, sən nəzərin onun üstündədir, gözlərin ona baxır. Amma o nə eləyirsə, sənin gözün fəqət bizdə deyilir, yol çəkir. Gözün yol çəkir. O nə eləyirsə, sən onu düşünmürsən. Sadəcə sənin gözün ona baxır. Aydındır? Beynində intibah yoxdur. Yəni, huşdarlıq, ayıqlıq yoxdur. Onu düşünür. Göz baxır, amma onun neynədiyini sən görmürsən. Hə? Buna deyilir, gözü yol çəkir. Məsələn, Diyanıb bu cürə baxır. Kənardan baxanlar hamısı elə bilir ki, bu adam ona baxır. Amma ona baxmır, gözü fəqət yol çəkir. Hə? Bizdə deyilir, gözü yol çəkir də. Və o insan, qarşısında dayanan insan nə hərəkət edirsə, bu ondan xəbərsizdir. Buna deyirlər, intibahi zehninin, zehnin sakatlığı. Yəni, sakatdır da, yəni diqqət eləyə bilmir. Bu uçda. Bu təsəvvür və yaxud da təsdiqi, nəzəri və yaxud da zəruri əldə edilməsi üçün birinci gərəkdir intibahi zehni. İnsanın zehni huşdar olsun, yəni ayıq olsun. İkincisi nədir? İkincisi səlamətu zehn. Zehnin səlamətçiliyi. Məsələn, zehnin səlamətçiliyi deyəndə nədir? Bəs bu intibah deyil, xeyr. Ola bilər ki, huşdardır. İnsan huşdardır, hər şeyə diqqət eləyir. Amma diqqət eləməsindən baxmayaraq, bu insanın zehni səlamət deyil. Məsələn, dünyaya gəlib, anadan olub, bu insanın normal əqli yoxdur, əqli xəstədir. Hə? Əqli xəstədir. Məsələn, bayaq misal vurduq, dərs başlamamışdan əvvəl bu misalı deyəcəkdim. İmam Sadiq əleyhissalamdan sual eləyirlər əql barəsində. Məhval əql. Qalə Sadiq əleyhissalam. İmam Sadiq əleyhissalam buyurur ki, Əl-əqlu ubidə bihi. Əqlin vasitəsi ilə Allaha ibadət olunur. Vəqtusibəl cinan. Və elmin vasitəsi ilə, əqlin vasitəsi ilə cənnətlər kəsb olunur. Əqlin Əgər bir insanın əqli varsa, yəni onun görmə qabiliyyəti, huşdarlıq qabiliyyəti, zehni səlaməti, yəni bunların hamısı səlamətü zehn, yəni bunlar hamısı var, bu normal şəklində ətrafında dönən halların hamısını beynində analizə eləyə bilir, yəni onların hamısını süzgəzdən keçirdə bilir və nəyin düz olub, nəyin düz olmadığını ayırt eləyə bilir və ayırt eləyir ki, Varlıq aləmində Allaha ibadət etməkdən başqa digər şeylər hamısı boşdur. Hə? Digər şeylər hamısı boşdur. Məsələn, necə ki, Quranda Təkasür surəsində var. Əl-Hakumu Təkasür, hətta Zurtumul Məqabir. Deyir sizi ilha eləyər.
Yani sizi ləhv-u ləəbə çəkər, nə? Təkasür, yani kisrət tələb eləmək. Bu dünyaya həvəs. Yani dünyaya həvəs bağlamaq, kisrət tələb eləmək o həqiqətlərin üstünü örtür. Yani insanın intibahını, səlamətu zehnini aradan aparar. Bu şeytanın bir fitnəsidir. Və gətirib o yerə çıxardar ki, insanın əqli, intibahı olar sakat. Artıq bu insan düzgün düşünə bilməz, təsəvvür eləyə bilməz və Allahın ibadətindən yayınar və tusibə bihi, yəni bu cür əqlindən kəsb olunan nə? Ancaq cəhənnəm. Yəni bu cür əqlindən ancaq cəhənnəm kəsb olunar. Amma imamın buyurduğu əqlindən kəsb olunur nə? Cinan, cənnətlər. Əql odur ki, əgər bir insanın əqli varsa, yəni bu imam Sadiq əleyhissalam bunu bu cür deyibsə, bunun əks forması da var. Əgər budur ki, onun vasitəsilə Allaha ibadət olunar və cənnətlər əldə olunar. Amma o insan ki, cənnətləri əldə eləyə bilmirsə, Allaha ibadət eləyə bilmirsə, deməli, onun əqlinin olub-olmamasında şübhə var. Anladın? Yəni, əqlinin olub-olmamasında şübhə var, yəni nə demək? Yəni, onun intibahı yoxdur. O insanın səlamətu zehni yoxdur. Fiqdanu şübhə, yəni insanın zehni bütün şübhələrdən təmiz olmalıdır. Həmin o şübhə ilə doludur onun zehni. Aydındır. Bu dördüncü şeydir. Bir də ki, əməliyyətu qeyri əqliyyə. Əqli olmayan şeylərə əməl eləmək. Bu da var o insanda. Əqli olmayan şeylərə əməl eləmək. Yəni, düşüncəsi olmayan şeylərə əməl eləmək. Demək, bu insan öz əqlini qoyub kənara, neyinib? Yəni, öz həvai nəfsindən, heyvanlar kimi yaşayış tərzinə davam edir. Yəni, İmam Sadiq əleyhissalamın buyurdu ona əsasən. İmam Sadiq əleyhissalam buyurur, deyir ki, əql odur ki, o bir də bihi, onunla ibadət olunar Allaha, vəqtusibəl cinan. Cənnətlər həmin o əqlin vasitəsi ilə kəsb olunar. Yəni, bu hansı əqlə deyilib? O əqlə deyilib ki, onun intibahı olsun, səlamət o zəhn olsun, yəni onda şikəslik olmasın, sakatlıq olmasın, fiqdanı şübhə olsun, yəni şübhələrdən faqid olsun, ümumiyyətlə şübhə olmasın zəhində və beşincisi də ancaq əqli şeylərə əməl eləsin. Yəni o zaman təsəvvür və təsdiq, nəzəri və yaxud da məsələn bədihi düzgün formada nə olacaqdır? İnkişaf eləyəcəkdir. Yəni, təsəvvürü nəzərinin, təsəvvürü bədihinin bu 5 dənə şeyə ehtiyacı var. İntibah, səlamətü zeyn, fiqdanı şübhə, bir də ki, əməliyyə, qeyri əqliyyə. Aydındır? Bunlara ehtiyacı var. Yəni, bu şeylər yəni fərahəm olmalıdır ki, insan normal şəkildə təsəvvür eləyə bilsin və yaxud da təsəvvürü bədihi əldə eləsin və yaxud da təsəvvürü nəzəri əldə eləsin. İnsan, məsələn, zeyn sakatdır, məsələn, dünyaya gəlib şişəzdir, normal şəkildə düşünə bilmir. Deyirsən ki, ikinin yarısı nədir? İkinin yarısı birdir də, bu normal bir haldır, bədihi bir sualdır, aşkar bir sualdır. İkinin yarısı nədir? Məsələn, 70 yaşı var kişinin, amma əqildən kəmdir. O bilməyəcək ikinin yarısı nədir. Və yaxud da, məsələn, sual eləyərsən ki, saat neçədir? Məsələn, bədihi bir sualdır da, məsələn, ona cavab verə bilməz. Buna deyirlər, bunda səlamət, zehn yoxdur, zehni səlamət deyil. Məsələn, normal insanlar, normal olmayan insanlar, məsələn, down xəstəliyi var və yaxud da müəyyən xəstəlik, beyin xəstəliklərinlə də əlaqədar olan bir şeylər. Aydındır. Oxuyaq inşallah, hara qədər yetişərik, ora qədər də inşallah davam eləyərik. Bismillahirrahmanirrahim. Əl-ilmu zəruriyun və nəzəriyun. İlm zəruridir və nəzəridir. Tapdın yerini? Bəli. Yəni, burada qalmışdıq da, o biri tərəfi oxumuşduq. Bəli. Axıra qədər oxumuşduq da. Yəngəsimul ilmu bikila qisməyhi təsəvvür və təsdiq ila qisməyin. Deyir, ilm bu iki dənə qismi ilə, yəni təsəvvür və təsdiq. Dedi, yaxı, ilm iki qismə bölünə təsəvvür və təsdiq. Deyir, ilm bu iki qismi ilə, bikila qisməy, yəni bu iki qismi ilə, təsəvvür, təsdiq qismi ilə, Yəngəsimu ila qismin. İki dənə qismə bölünür. Bu elmin iki qismi.
özləri də iki qismə bölünür. Başa düşdün bu mənada? Birincisi əz-zəruri. Birincisi zəruridir. Və yusəmma eyzən əl-bədihi. Bu zərurini bədihi də adlandırırıq. Aydındır. Və huvə. Yəni bu huvə deyəndə, yəni istir zəruri olsun, istir bədihi olsun. Yəni elmi zəruri ya elmi bədihi. Fərqi yoxdur. Yəni zəruri bədihi eyni şeydir. Və huvə, huvə qayıdır, yəni bunların hər ikisinə. Yəni bədihi ya zəruri, fərqi yoxdur. Nə deməkdir? Və huvə ma, yəni elmi zəruri o şeydir ki, la yəhtacu fi husulihi ila kəsbin və nəzərin və fikrin. Ehtiyac yoxdur onun hasil olmağında kəsbə, nəzərə və fikrə. Zəruridir. Ehtiyac yoxdur onun hasil olmağında kəsbə, nəzərə və fikrə. Məsələn, dedik, misal gətirdik. Məsələn, zülüm qəbihdir. Ehsan etmək yaxşıdır. Bunun fikirləşməyə ehtiyac yoxdur. Fəyəhsulu bil istirar və bil bədahə. Və hasil olar istirarən və bədahətən. Yəni, birdən-birə insanın zeynində hasil olar. Məsələn, deyirik ki, zülüm etmək qəbihdir. Zülüm etmək deyən kimi, yəni zülmün qəbahət olmağı, qəbih olmağı istirarən insanın beynində, bədahətən insanın beynində hazır olur. Aydındır. Yəni birdən-birə heç ehtiyac yoxdur ki, bunun barəsində biz düşünək. Aydındır. Əlləti hiyəl müfacat. Müfacat yadındadır nə deməkdir? Yəni birdən-birə. Birdən-birə nagahan olan hadisəyə müfacat deyərlər. Nəhvidə oxumuş. Əlləti bir cürə ki, yəni bu istirarla bədahəni açıqlayır. Əlləti, yəni o cürə ki, hiyəl müfacat vəl irtical minduni təvəqquf. Təvəqquf eləmədən, yəni gözlənilmədən, hə? Minduni təvəqquf, təvəqquf yəni gözlənilərkən. Minduni təvəqquf yəni gözlənilmədən, hə? Dirəng olmadan, yəni fikirləşmədən. Deyir, minduni təvəqquf, yəni iztirar və bədahətən insanın beynində hasil olar, əlləti, o cürə ki, hiyəl müfacat vəl irtical, minduni təvəqqufin, yəni fikirləşmədən birdən-birə yəni hasil olar. Aydındır. Ke təsəvvurina li məfhumil vücud vəl ədəm. Bizim varlığa və yoxluğun məfhumunu təsəvvür etdiyimiz kimi. Varlıq və yoxluq. Varlıq və yoxluğu təsəvvür etdiyimiz kimi. Məsələn, bir şeyin var olması və yaxud da yox olması. Bunun nəzərə ehtiyacı yoxdur ki, fikrə ehtiyacı yoxdur ki, bir şey ya var, ya yoxdur. Bu, bədihi bir cavabdır. Məsələn, deyək ki, bu şey var, demək mövcuddur. Bu şey yoxdur, demək ədəmdir, mədumdur. Aydın? Yəni, bu yoxluqla varlığı təsəvvür eləmək bədihi bir şeydir. Yəni, aşkar bir şeydir də varlığının yoxluğu. Bu şey varsa var, yoxdursa yoxdur. Aydındır? Deyir ki, varlıqla və yoxluğun məfhumunu təsəvvür etməyimiz kimi. Aydındır. Misallar gətirir. Və məfhumi şey və bir şeyin məfhumunu təsəvvür etməyimiz kimi. Məsələn, kitab deyəndə nəzərən yəni kitab gəlir. Yəni adı bədihi bir şeydir. Aydındır. Kə təsdiqinə. Bunlar təsəvvürə aid, hə? Bunu təsəvvürə gətirir. İndi təsdiqə. Yəni təsdiqi zəruriyə, təsdiqi bədihiyə misal gətirir. Kə təsdiqinə bi ennel kul əzəmun minəl cüz. Necə ki, təsdiq edirik ki, kul cüz'üdən böyüdür. Həmişə biz təsdiq eləmişik də, 5 2-dən böyüdür. Hə? Kulli cüz'üdən həmişə böyük olub. Aydındır? Bu bədihi, zəruri bir təsdiqdir də, yəni bunun düşüncəyə ehtiyacı yoxdur. Hə? Söyə təsəvvürlə təsdiq hamısını bir yerdə cümləyə yığıb deyilmir ki. Bu, yəni bir dəfə sənə təsəvvür zərurini başa salır. Bir dəfə sənə təsdiq izah edir. İkisi də eyni gəlir, məna verir də. Yox, məsələn, biri təsəvvürdür, biri təsdiq. Etiqad-ı cazim. Təsdiqdə etiqad-ı cazim var. Təsəvvürdə sən sadəcə, yəni, təsəvvür edirsən. Aydındır. O, köçmüşük də əvvəlində. Yox, o mənədə yoxdur. Yəni, ikisinin mənası eynidir də. Təsdiqlə təsəvvür edirsən. Təsdiqlə təsəvvürün mənası yox. Təsdiq, başa düşdüm mən sən. Məsələn, təsdiq və təsəvvür zərurinin mənası eynidir. Amma birində etiqad-ı cazim var. Birində etiqadı cazim yoxdur. Bir yaq mən sənə dedim axı, dedim ki, bəzi təsdiqi nəzərilər var ki, onun təsəvvürü bədihidən doğar. Hə? Məsələn, biz deyirik ki, məsələn, bir şeyin məfhumunu təsəvvür edirik.
Məsələn, kitab. Kitab bizim üçün nədir? Təsəvvürü bədihidir. Çünki biz kitabı tanıyırıq. Hə? Amma elə insan var ki, ümumiyyətlə kitabın nə olduğunu görməyib. Bu təsəvvürü bədihidir, bunun içindən çıxır təsdiqi nəzəri. Bunun üçün açıqlamalısan. Kitab nədir? Kitab vərəqlərdən ibarət olan, müəyyən elmlərdən söhbət eləyən filan filan şeyə kitab deyilir. Bu təsdiqi nəzəri. Təsəvvürü bədihidən təsdiqi nəzəri doğur. Ona görə bu sənə birinci təsəvvürün zəruridin misallarını gətirir. Sonra təsdiqi zəruridin. Birində etiqad icazın var, birində etiqad icazın yoxdur. O təsəvvür və təsdiqində məsələsini demişdir də əvvəldə. Təsdiq özü təsəvvürün içindən doğar. Məsələn, təsəvvür odur ki, onun dalıyca ya bir dənə hökm gələr, ya da bir dənə hökm gəlməz. Təsəvvürün öz qisimləri var idi, saymışdır, 4 dənə qisimləri var idi ki, məsələn, məsələn, mürəkkəb-i naqisə var idi, inşaiyyə var idi, sonra xəbər-i naqisə var idi, şək içərisində aydındır. Yəni, bunlar. Kə təsdiqinə bi ənnəl kul əzəmun minəl cüz. Necə ki, biz təsdiq eləyərik ki, kul əzəmətlidir, yəni böyükdür cüzidən və bi ənnən nəqizin la yəctəmiam. Ki, həqiqətən iki dənə nəqiz, yəni iki dənə bir-birinə zidd olan şey bir yerə cəm olmaz. Məsələn, biz bilirik ki, elmlə cəhl bir-birinə nəqiz olan şeydir, bir yerə cəm olmaz. Bu təsdiqi nədir? Təsdiqi zəruridir. Bunu başa düşmək üçün, yəni, məsələn, bir qələm eyni zamanda həm ağ, həm qara yaza bilməz. Ya qara yazacaq, ya ağ yazacaq. Buna deyirlər, yəni, ikisi bir-birinə zidd olan rənglərdir də. Buna deyirlər nə? Təsdiqi zəruri. Yəni, bunu başa düşmək üçün onu deyir. Bir əndən nəqizeyn, iki dənə bir-birinə zidd olan şey, la yəctəmiyan, bir yerə cəm olmaz. Və bir əndən şəmsə taliətun, həqiqətən günəş doğubdur. Bu, təsdiqi zəruridir. Yəni, bunun fikirləşməyə ehtiyac yoxdur. Və əndəl vahid nisvul isneyn. Həqiqətən bir, ikinin yarısıdır. Bunu təsəvvürdür, bunu nəzərə ehtiyac yoxdur. Təsdiqi nədir? Zəruridir, bədiyidir. Və hacəsə, və bu cürə. Aydın. Dovum, ikincisi, dedik ki, elm iki yerə bölünər. Zəruri və nəzəri. Nəzəri nədir? Və huvə. Ma yəhtacu Husuluhu ilə kəsbin və nəzərin və fikrin. Nəzəri o şeydir ki, ehtiyacı vardır onun hasil olmağının kəsbə, nəzərə və fikrə. Yəni, gərəkdir onu hasil eləmək üçün biz fikirləşək, nəzər eləyək, tayin ki, o məsələni əldə eləyək. Aydın, kə təsəvvurinə li həqiqəti ruh və kəhrəba. Necə ki, biz düşünərik ruhun, və kəhrəbanın həqiqətində. Məsələn, ruh nədir? Kəhrəba nədir? Kəhrəba yəni elektrik. Kəhrəba nədir? Kəhrəba nədən tərkib tapıb? Ruh nədən tərkib tapıb? Ruhun maddəsi nədir? Yəni, bunun barəsində bizim təsəvvür etməyimiz və yaxud da, məsələn, nəyisə əldə etməyimiz, buna deyərlər təsəvvürün nəzəri və yaxud da təsdiqi nəzəri. Buna iqtisabi də deyərlər. Yəni, nəzəriyə iqtisabi də deyərlər. Kə təsdiqinə, necə ki, təsdiq eləyərik bi ənnəl ərdə sakinətun əv mütəhərrikətun. Necə ki, təsdiq eləyərik ki, yer kürəsi sakindir, ya mütəhərrikdir, holə nəfsiha və holə şəms. Ayə görəsən, yer kürəsi sakindir, ya mütəhərrikdir, ya hərəkət eləyir. Öz dövrəsində, ya günəşin dövrəsində. Hə? Bəli. Yəni, biz təsdiq eləyirik ki, Yer kürəsi hərəkət eləyir həm öz dövrəsində, holə nəfsiha və holə şəms və günəşin dövrəsində. Yəni, yer kürəsinin iki cür hərəkəti vardır. Bir öz dövrəsində, öz-özlüyündə hərəkət eləyir, bir də günəşin dövrəsində. Bunu biz təsdiq eləmək üçün neyinirik? Elmə başvururuq və kəsb eləyirik ki, həqiqətən yer kürəsi öz-özlüyündə dövr eləyir və günəşin ətrafından dövr eləyir. Buna deyirlər, Nədir? Təsdiqi zəruri və yaxud da iqtisabi. Təsdiqi iqtisabi. Aydındır. Və yusəmma eyzən əl-kəsbi. Və bu həmçinin kəsbi də adlanar. Aydındır.
Tozihul qismeyn. Bu iki qismin tozihi. Yəni zəruninin və nəzərinin. Yəni elmi zəruninin və elmi nəzərinin tozihi. Ənnə bədəl umur yəhsulul ilm biha min duni inamin nəzərin və fikrin. Həqiqətən bəzi əmrlər var. Yəni bəzi umur. Umur yəni işlər. Bəzi işlər var ki, ilm hasil olar onlara min duni inamin nəzərin və fikrin. Yəni heç bir nəzər və fikir diqqət olmadan. İnamin nəzərin və fikrin, yəni heç bir nəzərə və fikrə diqqət etmədən. Yəni hasil olur. Bu zəruri. Məsələn, burada istəkan var. Ona istihad eləməyə ehtiyac yoxdur ki, zəruridir. Zülüm pisdir. Ehsan etmək, sədəqə vermək yaxşıdır. Valideynə yaxşılıq elə, balaca uşağa hörmət elə. Yəni bunu düşünməyə, bunu nəzər eləməyə, bunu fikirləşməyə ehtiyac yoxdur. Hı. Bəzi işlər var ki, heç ümumiyyətlə ehtiyac yoxdur ki, onlara elm tapasan fikirdən və yaxud da nəzərdən. Ehtiyac yoxdur buna. Hı. Elə birbaşa bədahətən insanın beynindən gəlir. Aydındır? Buna deyirlər elmi zəruri. Fəyəkfi fi husulihi və onun hasil olmasında kifayət eləyər. Nə kifayət eləyər? Ən tətəvəccəhən nəfs ilə şey bi əhədi əsbabi təvəccühil atiyə. Deyir, qarşıda gələn əsbabi təvəccühdən biri ilə diqqət eləməkdən başqa bir şey deyil. Yəni, qarşıda gələn əsbablardan biri ilə. Yəni, bir yaq dedim ha, İntibah-ı zehn olsun, səlamət-ü zehn olsun, fiqdan-ı şübhə olsun, 5 dənə şey saydım. Yəni bu insanda fərahəmdirsə, bu şeylər cəmdirsə, yəni bundan başqa insanda heç nəyə ehtiyacı yoxdur bədahətdə. Yəni bədahəti əldə etməkdən ötəri. Yəni umuri sadə umurlardır. Yəni çox sadə bir şeylərdir. Məsələn, bir insan zülmün qəbih olmasını düşünməsi üçün nəyə ehtiyacı var? Sadəcə bu 5 dənə şey onda fərahəm olsun. İntibahu zeyn, səlamətu zeyn, fiqdanu şübhə və bir də əməliyyə, əqliyyə. Yəni əqlin vasitəsindən insan əməl eləyə. Aydındır? Fəyəkfi. Cümləni başdan oxuyuram ki, tərcüməsi sənin üçün işğallı qalmasın. Fəyəkfi fi husulihi. Və onun hasil olmasında kifayət eləyər. Yəni o umur ki, onun elmə nəzərə ehtiyacı yoxdur. O umurların hasil olmasının olması kifayət eləyər. Ən tətəvəccəhən nəfs ilə şey diqqət eləyəsən bir şeyə, diqqət eləyə insan bir şeyə, bir əhədi əsbabi təvəccühül atiyə. Qarşıda gələn atiyə, yəni gələcəkdə. Qarşıda gələcək. Qarşıda gələcək diqqət səbəblərindən biri ilə. Diqqət səbəblərindən biri ilə. Diqqət səbəbləri nədir? İntibah, səlamətü şey, fiqdanu şübhə və obur. Aydındır? Min duni təvassutu əməliyyətin fikriyyətin. Heç bir fikri və əməli vasitələr olmadan. Aydındır? Yəni, sadəcə zeynin intibahı var, səlamətü zeyn var, fiqdanı şübhə var, əqil vasitəsi ilə hərəkət edirsən və bilirsən ki, zülm etmək qəbihdir, ehsan etmək əhsəndir, həsəndir. Aydındır? Yəni, burada nə var ki? Kəma məssəlna. Necə ki, misallar gətirdik. Aydındır? Kəma məssəlna. Və hədə huvəlləzi və bu həmin o elmlərdir ki, yusəmmə biz zəruri əvül bədihi ya adlanar zəruri ya da adlanar bədihi. Səvaun əkanə təsəvvürən əm təsdiqən. İstəyir indi o olsun təsəvvür ya təsdiq. Aydındır ya təsəvvür olsun ya təsdiq üçün olsun. Və bəzuha la yəsilul insan iləl ilm biha bi suhulətin. Və bəzi umurlar var ki, ha qaydır umura. Bəzi umurlar var ki, insan yetişməz ona, la yəsilul insan, yəni insan yetişməz o umurlara iləl elm biha, yəni onlara elm tapmaz bir suhulətin, yəni asanlıqla. Bəzi şeylər də var ki, insan onlara asanlıqla elm əldə eləməz. Məsələn, namaz niyə görə 3 vaxtdır? Namaz niyə görə 5 vaxtdır? Hə? Asanlıqla sən onlara elm əldə eləyə bilmirsən, buna nəzərə ehtiyac var. Aydındır? Bəli. Bəlkə labuddə min inamin nəzər, bəlkə nəzər eləməyə ehtiyac var. Hə? İnamin nəzər, yəni ki, nəzər eləməyə ehtiyac var. Və icra-i əməliyyatin, əqliyyətin və muadilatin, fikriyyətin. Bəlkə də əqli, əməli icraatlara və fikri muadilatlara ehtiyacı var. Aydındır? Yəni fikri bərabərliklərə, fikri düsturlara, muadilət yəni düsturlar, bərabərliklər. Fikri bərabərliklərə ehtiyacı var.
Yani düşünceye ihtiyacı var. Niyə görə namaz 3 vaxtdır? Niyə görə namaz 5 vaxtdır? Bunları fikirləşməlidir. Kəl muadilatil cəbriyyə. Cəbri muadilatı kimi. Məsələn, cəbirdə olan düsturlar kimi. Aydındır? Cəbri ilmində olan bərabərliyi kimi. Sən, məsələn, cəbirdə hər hansısa bir məsələni ispat eləməkdən ötəri, gələdik ki, cəbrin müəyyən muadilatını biləsən. Ona nəzər eləyəsən, fikirləşəsən, elmi şeylər əldə eləyəsən və ondan sonra gətirib deyəsən ki, bu tənliyin, bu məsələnin, bu misalın cavabı budur. Aydındır? Buna deyirlər, nədir? Buna deyirlər, təsavvuru nəzəri və yaxud da təsavvuru. 5 dənə şərt saydı, ha? Bəli. Bəli, bunlar gələcək hamısı, o 5 dənə nəzəriyə gələcək hamısı. 5 dənə nəzəriyə hamısı gələcək. Burada olar, problem yoxdur şeylər. Fəyətəvəssəlu bil məlumat. Məlumatlara əldə eləyər. Məlumatları əldə eləyər. Yetişər məlumatlara indəhu iləl elm bihazihin umuril məchulat. Elmin vasitəsilə bu məchul olan umurlara. Aydındır. Vəla yəstətiu, gücü çatmaz. Ən yəttəsilə bil elm biha rəsən müstəqillən. Yəni rəsən, yəni müstəqillən. Müstəqil, yəni rahat yolla. Eləyə bilməz yetişsin insan o elmlərə minduni tavsiti hazihil məlumat bu məlumatların vasitəsilə və tənzimiha əlavəçi səhihin. Səhih bir yolla və yaxud da səhih bir tənzimlə. Gərək ehtiyacı var fikirləşməyə. Aydındır. Liyəntəq ilə zeyn minha ilə makanı məchulən indahu. Tayin ki, zeyn yetişsin o umurlara, o şey ki, onun üçün məchuldur, aydındır, kəman məsəlində. Necə ki, misal oldu. Və haza və bu, huvəllədi yusəmma bin nəzəri avul kəsbi. Bu da o şeydir ki, ona deyərlər nəzəri ya da kəsbi. Aydındır. Sivaun kanə təsəvvürən av təsdiqən. İstər indi bu təsəvvürü olsun, təsəvvürü nəzəri olsun və yaxud da təsdiqi nəzəri olsun. Ya təsəvvürü kəsbi olsun, iqtisabi olsun və yaxud da təsdiqi İktisabi və yaxud da kəsbi olsun. Aydındır. Tozihun fiz zəruri. Zəruridə tozih. İnşallah. Əssalamu aleykum və rəhmətullah və bərəkatuh. O 5 dənə hissi də inşallah gələn dərs. Telefon götür.